Özü ilə dəqiq hesab kitab aparan insanlar heç vaxt başqalarının eyblərini axtarmaz. Kim öz yaxasından yapışıbsa, başqaları ilə yumşaq davranacaq. Təqvalıların xüsusiyyəti Həmmam xütbəsində deyir, ahirət üçün nəfsini əziyyətə salar, başqalarını nəfsi sarıdan arxain edər. Heç kəsindən işi yoxdur adamın. Öz yaxasından yapışıbsa. Onun birinci əlaməti budur ki, başqalarına qarşı yumşaq davranacaq, mehriban davranacaq. Belə adamla yaşamaq xoşbəxtlik deyə yox. Belə adamla yaşamaq çox böyük xoşbəxtlikdir. Belə adam qabaq uza çıxdısa, onunla yaşamaq, yola çıxmaq, səfərə getmək, özü ilə məşğul olan adamla. Bir dəfə konflikt olmayacaq onunla. Bir adam ki, gördün, hey onun bunun eybini danışır, oturan kimi onu bunu müzakirə edir, onun bunun eybini axtarır, bir ki, onun xəlvəti yoxdur özü ilə. Bekarçılıqdır.